Bu münasibətlə keçirilən tədbirdə sənətşünas Nizami Alıyev gənc rəssamın yaradıcılığı barədə məlumat verib. Bildirib ki, Aygün Hacıyeva Naxçıvan şəhər 5 nömrəli tam orta məktəbin bu ilki məzunudur. Xalq rəssamı Hüseynqulu Əliyev və məktar rəssam Həmzə Sadiqovun emalatxanalarında bu sənətin sirlərinə yiyələnən gənc istedadın arzusu Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında təhsil almaqdır. Nizami Alıyev rəssama bu yolda uğurlar arzulayıb, ona Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin təşəkkürnaməsini təqdim edib. Naxçıvan Muxtar Respublikası Təhsil Nazirinin müavini Heyran Əhmədova Aygün Hacıyevaya sənət yollarında uğurlar diləyib və Təhsil Nazirliyinin diplomunu təqdim edib. Tədbirdə xalq rəssamı Hüseynqulu Əliyev, əməkdar rəssamlar Telman Abdinov, Həmzə Sadiqov və digər çıxış edənlər rəssama yaradıcılıq uğurları arzulayıblar. Onun əsərlərinin hamısında ən çox kolorit çox yüksək səviyyədədir. Rəngkarlıq ixtisasının da ən önəmli sahəsi, öndə duran sahəsi elə koloritdir. Rəng duyumudur. Kompozisiya qurma qabiliyyətidir ki, bunların hamısı onun əsərlərində var, özün göstərir. Mən ona uğurlar arzulayıram, qoy yorulmasın, bizim fəxrimiz olsun. Sərgidə portret, natürmort, mənzərə, tematik tablolar öz əksini tapır. Natürmortlar, mənzərələr çox gözəl diqqəti cəlb edir, çünki onlar rəssamın öz yaradıcılığıdır. Gənc rəssam Aygün Hacıyeva və atası Emin Hacıyev göstərilən diqqətə görə minnətdarlıq ediblər. Sərgidə rəssamın müxtəlif mövzularda işlədiyi 35 əsəri nümayiş olunur. Zəngin rəng koloriti ilə diqqəti cəlb edən əsərlər rəssamın geniş yaradıcılıq təxəyyülünə malik olduğundan xəbər verir. Müxtəlif mövzulara müraciət edən rəssamın Dəmir Yumruq, Müəllimim, Ağdam Məscidi adlı rəsmləri ən çox diqqət çəkənlər sırasında olub. Adilə Səfərova, Uğur Bağırov xəbərlər.